Rusiya-Ukrayna cəbhəsində qarşılıqlı hava hücumları davam edir. Ötən gün Rusiyanın Rostov və Smolensk vilayətləri üzərində Ukraynadan göndərilən 27 dron zərərsizləşdirilib. Belqrad vilayətində isə Ukraynanın hücumları nəticəsində 6 nəfər dinç sakin yaralanıb. Onlardan ikisi ağır vəziyyətdədir. Bu barədə regionun qubernatoru Vyacheslav Gladkov məlumat verib. Qarşı tərəfdə də ötən gecə itkisiz ötüşməyib Ukraynanın cənubunda Nikolayev şəhərinin Rusiya qüvvələri tərəfindən raket atəşinə tutulması nəticəsində 3 nəfər həlak olub, 20 nəfər yaralanıb. Həlak olanlardan biri 13 yaşlı uşaq, digərləri isə yaşlı qadınlarda. Hücum zamanı 4-ü uşaq olmaqla 24 nəfər yaralanıb. Ukrayna tərəfi əsas ziyanın yaşayış binalarına, məktəbə qədər uşaq müəssisəsinə və şəxsi avtomobillərə dəydiyini bildirib.